Lənkəranda həkim travmatoloq ortoped İlham Qubadovun anadan olmasının 90 illiyinə xüsusi olunmuş Şəfalı Əllər adlı xatirə gecəsi keçirilib. Mərhumun xatirə gecəsində onun ailə üzvləri, doğmaları, həkimlər, müəllimlər, ayrı-ayrı idarə, müəssisə və təşkilatların nümayəndələri iştirak ediblər. Tədbirdə Cənub bölgəsindən olan, ömrünü əhalinin sağlamlığına həsr etmiş savadlı həkim, Lənkəranın ilk travmatoloqu İlham Qubadovun mənalı ömür yolundan danışılıb. Çıxış edənlər Lənkəranın ilk travmatoloqu İlham Qubadovun peşəsi ilə yanaşı, ali cənnablıq ondan və insansevərliyindən danışıb. Bildirilib ki, Cənub bölgəsi tarixən hərb və tibb xadimləri ilə məşhur olub. Bölgedə heç vaxt paytaxtda can atmayan elə alim səviyyəli həkimlər yaşayıb ki, bilik və təcrübəsini yaşadığı şəhərin eləcə də qonşu rayonların əhalisinin sağlamlıqlarına təsir ediblər. Lənkəranın ilk travmatoloqu kimi İlham Qubadov da bu qəbildən ziyalılar sırasında olub. O 1933-cü ilin dekabr ayının 21-də Lerikin Aşağı Gədik kəndində anadan olub. Azərbaycan Tibbi İnstitutunun Pediatriya fakültəsini müvəffəqiyyətlə bitirdikdən sonra təyinatla Biləsuvar rayonunun mərkəzi xəstəxanasına göndərilir və orada uşaq xəstəlikləri şöbəsinə rəhbər təyin edilir. Təhsilini davam etdirmək məqsədi ilə 1960-cı ildə Leninqrad şəhərində Ortopediya və Travmatologiya İnstitutunun klinik ordinaturasına qəbul olub burada təhsilini başa vurduqdan sonra Lənkəranə qayıdan İlham Qubadov rayonda travmatologiya şöbəsinin yaradılmasında yaxından iştirak edir. 1967-ci ildə onun səyi nəticəsində şöbə yaradılır və o 1974-cü ilə qədər bu şöbəyə rəhbərlik edir. Uzun illər həkim kimi çalışan İlham Qubadov Elizarov aparatı vasitəsi ilə bir çox xəstələrin sümük sınıqlarını cərrahi yolla kompressiyon distraksiyon metodundan istifadə edərək sağalda bilib, xəstələri arasında qüsurlu doğulan uşaqların tam müalicəsinə nail olub. Əməkdəf Elanmaya görə, əmək veteranı medalları ilə təltif olunan İlham Qubadov 2015-ci il noyabrın 23-də dünyasını dəyişib. Xatırladaq ki, İlham Qubadovun oğlu mərhum Elşad Qubadov da Cənub bölgəsində tanınmış travmatoloqlardan biri olub. Atam İlham Qubadov 55 ildən çox Azərbaycan səhiyyəsinə şərəflə xidmət etmişdir. Həkim travmatoloq, ortoped kimi fəaliyyət göstərmişdir. Onun oğlu tibb elmləri üzrə fəlsəfə doktoru Elşad Qubadov da onunla həmyoldaş olmuşdur. Bizim cənub bölgəsində İc Ilzarov aparatını tətbiq edənlərdən olmuşdur. O uzun illər Azərbaycanda fəaliyyət göstərən Sağlamlıq Fondunun cənub bölgəsinin rəhbəri vəzifəsində çalışmışdır.